Dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin aylıq vəzifə maaşları artırılıb. Nazirlər Kabinetinin müvafiq qərarı büdcədən maliyyələşən və əmək haqları vahid tarif cədvəli ilə ödənilən 450 min işçinin əmək haqlarının orta hesabla 40% artması ilə nəticələnəcək. O cümlədən büdcədən maliyyələşən ayrı-ayrı sahələrdə çalışan 150 min, ümumilikdə 600 min işçinin, özəl sektorda çalışan 300 min işçinin əmək haqqının artırılması nəzərdə tutulur ki, bu da ölkə üzrə muzla çalışan işçilərin 65%-ni təşkil edir. Dövlət orqanlarında çalışan, dövlət qulluğunun ümumi növündə çalışan müəyyən kateqoriya, fəhlə kateqoriyasına aid olan işçilər vardır ki, bunların sayı 2000-dən bir qədər çoxdur. Bunlar xadimə, bağban, dalandar və bu kimi kateqoriya aid olan işçilərdir ki, bunların da əmək haqları 1 sentyabr tarixindən 260 manatdan başlayaraq dövlət orqanın kateqoriyasından asılı olaraq differensiallaşmış formada artırılmış və Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq olunmuşdur. Beləliklə, birinci kateqoriya dövlət orqanlarında dövlət qulluqçusu olmayan işçilərin aylıq vəzifə maaşları 210 manatdan 295 manata, ikinci və üçüncü kateqoriya dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin aylıq vəzifə maaşları 200 manatdan 280 manata, dördüncü və beşinci kateqoriya dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin aylıq vəzifə maaşları isə 180 manatdan 260 manata qaldırılıb. Sentyabr ayının birindən tətbiq olunacaq islahatlarla bağlı 300 milyon manat maliyyə yükü tələb olunacaq. Ümumilikdə maliyyə yükü isə illik 8 milyon manat nəzərdə tutulur. Vahid tarif cədvəli üzrə əməyin ödənilməsinin mövcud 19 dərəcəsinin hər birində maaş artımı 40%-ə yaxındır. Bundan başqa pedaqoji işçilərin saat hesab maaşları da artırılıb. Əməyin saat hesabı ödənilməsi məbləğlərinə məzuniyyət haqqı daxil edilir. Əmək haqları saat hesabı ödənilən pedaqoji işçilərin stavkaları artırılmışdır. Bu saat hesabı dərs deyən pedaqoji işçilərdir ki, bunlar mülki hüquq müqavilələr əsasında fəaliyyət göstərirlər. Buradakı stavkalar kontingentdən asılı olaraq, yəni hansı pedaqoji kontingent, hansı kateqoriya təhsil alanlara dərs deməsindən asılı olaraq saat hesabı tarif stavkalar 5-15 manat arasında artıq olmuşdur differensiallaşdırılmış formadan. Və burada da artım orta hesabla 40%-dir. Müsabiqə və baxışların münsiflər heyəti üzvlərinin və müsabiqəyə təqdim edilən işlərin resenzentlərinin əməyin saat hesabı ödənilməsi məbləğləri professor və ya elmlər doktoru üçün 12 manat 20 qəpik, dosent və ya fəlsəfə doktoru üçün 8 manat 90 qəpik, elmi dərəcəsi və elmi adı olmayan şəxslər üçün isə 6 manat məbləğində müəyyənləşdirilir.